Paytaxt bu gecəndə qəzasız ötüşməyib. Yasamal rayonunda baş verən qəzada bir nəfər xəsarət alıb. Ötən gecə paytaxtın Yasamal rayonunda iki minik maşınının toqquşması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Mətbuat prospektində baş vermiş qəzada 23 yaşlı Emin Yariyev idarə etdiyi Mercedes markalı minik avtomobili ilə 60 yaşlı Ramiz Nəsirov idarə etdiyi Toyota markalı minik maşın toqquşub. Nəticədə isə Mercedes markalı minik maşınının sürücüsü başından yüngül xəsarət alıb. Hadisə yerinə Yasamal rayon dövlət yol polisi əməkdaşları cəlb olunub. Yol patrul xidmətinin inspektoru Azər Kazımov qəzanın yaranmasına səbəb kimi Mercedes markalı maşının yolun əks istiqamətinə çıxması ilə bağlı olduğunu bildirib. Faktla bağlı Yasamal rayonu dövlət yol polisi şöbəsində araşdırma aparılır. Pərviz Hüseynov, Manap Əzli, Space.